Selamun Aleyküm. Mən ismim Kerim Uşaqruh. Mən şu Foundation kursunda 2 aydan bəri okuyumam. Ayçisa Hasan kızı kış birinci mərtdə YouTube'dan görgəmdə desturçular, destur yaratıb oturğanda mən şu desturçu olamam deyən nərsə payda buğam məndə, xəyalda payda buğam. Şundan bəri desturlaşa kızıqıb, şu data gəlib YouTube'dan görüb, şurada təhsil aldım. Yatırman, bizə 2 ayın içində Java desturlaş stilini öyrəndik. Virtual Box'dan işləşini öyrəndik. Şu vəc yaratışa kızıq qanım, şu məsələn mən birinci boğanımda telefonla öyrəngəm məndən. Telefonu bandan girib, bandan çıxıqam mən. Kiyin şu indi desturlaş IT salxasına girib gəldim. Öyrədə müstakil şuğulanamaz. Məsələn, YouTube'dan görüb öyrənəmən, bilməyən vəclərimi. Bəzi bir öyrədə öyrəniş qıyın. Ustaz yok olsa yanınızda, kime soruyuz? Açığını öğrenecek dinlerçilerime, İngiliz dilini öğrenişle maslahat vermem. Çünkü desturlaşta İngiliz dili gerek olur. Front end okup olup, back end, yani site'ni, içki tarafleme yani kodlarını, şunu öğrenecek mi? Ondan ki, bizim desturçu bozakman, şu desturlaş boyunca işleyemem.